Salam, hər vaxtınız xeyir. Kanalımızın dəyərli izləyiciləri, mən Semin Rəfiyev hər birinizi salamlayıram. Miq imtahanlarının 2-ci e, mərhələsi olan müsahibə mərhələsi, eyni zamanda sertifikasiya imtahanı yaxın gələcəkdir. Olacaq və onun 2-ci mərhələsi olan müsahibə mərhələsi haqqında məlumat verəcəm və sizlərə dəstək olmaq üçün müsahibə mərhələsində sizlərə kömək məqsədi ilə və saytımızı təqdim edəcəm. Və saytımızın adı müsahibə qızıl qaydalar 2021-ci il. İndiyə qədər müsahibə mərhələsində müəllimlərimizə ünvanlanmış bütün suallar və sualların izahları. Burada 700 sual 700-800 arası sualdır. Dünya görüş var, psixologiya var, kurikulum var, pedaqoqika var ixtisasından asılı olmayaraq hər bir müəllimə lazım olacaq materialdır. Yəni imtahanın birinci mərhələsinə uğurla başa vurmuş istər ibtidai sinif olsun, istər tarix müəllimi olsun, istər coğrafiya, istər informatika ixtisasından asılı olmayaraq hər kəs bu materialdan yararlana biləcəklər. Deməli dünya görüşdə nələr var? İlçə olaraq Azərbaycanın şanlı tarixindən qeyd olunub, Qarabağ müharibəsindən, Vətən müharibəsindən, sonra Azərbaycan iqtisadiyyatı, Azərbaycan mədəniyyəti, coğrafi mövqeyi, daxili və xarici siyasəti, beynəlxalq təşkilatlar, bu haqqda geniş məlumat var. Sonra Azərbaycanda sənətçilər, Azərbaycandakı şairlər, son dövrün hadisələri hamısı öz yerinə alıb bu vəsaitdə sonra e, gələc müsahibədə daha çox müəllimləri maraqlandıran psixoloji suallar. Burada ilk olaraq müsahibə mərhələsində müəllimlərə təqdim olunur. Özünüzü təqdim edin. Niyə müəllim olmaq istəmisiniz? E, müsahibə mərhələsində gözləntiləriniz nədir? 5 il sonra harda özünüzü görmək istəyirsiniz? Biz sizi seçməsək e, nə itirmiş olarıq? Bu haqqda hər bir sualın ayrı-ayrılıqda ilk öncə sual ünvanlanır, sonra sualın cavabı qeyd olunub. E, sonra e, müsahibə mərhələsində pedaqoji suallar, pedaqoq haqqında, kurikulum haqqında, geniş ətraflı məlumat var. Müəllimin e, üslubları, müəllimin qabiliyyətləri. Bunlar hamısı öz e, əksini tapıb və saytımızda Veb saytimizi əldə etmək istəyənlər 051 644 31 54 nömrəsinə yazaraq veb saytimizi əldə edə bilərlər və imtahandan uğurla keçmiş sayılmış olacaqlar. Başqa suallarınız olarsa, qeyd elədiyim 051 644 31 54 nömrəsinə yazaraq ünvanlaya bilərsiniz.